ya. Dur bakalım. Ne koy bir yavaş koy gelsin. Yok, hadi gelin. Hadi gel. Bunlar ulu babalarımızdan kalan bize yadigardır bu baş taşlar. Birinci bu kabir taşları onu deyir ki ay sarvanlılar sizin böyle köşünüz olur. Sizin kadimiz kadim köşünüz var. Ve bu dağlarda siz kalırsınız ama imkanınız olmadığına göre arana köşmeye batmasınız adına gezirdi. Ve bunlar burada dəfin olmaz sonra. Bizim axtarışlarımız gösterdi ki, en qədim daş bu daşdır. 1300, oxuyan İrandan adam gelmişti bura nümayəndə. 1300 neçənci il dedi, 68 dedi, en qədim daşdır. Deməli görə 600 ilin söhbəti gedir, bəlkə 600-dən də çox. Bak, elə bizim belə bir tariximiz var. Sarvanın belə tarixi var. Sarvan keçmişimizin adına deyib, ulu babalarımızın belə tarixi var. Biz bunu davam yadigarı bu elenenin davam elətdirmək. Ona görə də vaxt momentdən istifadə edib bu işin təşkilatçılarına, Sarvan cəmaatının hamısına yüz minnətdir. Şəxsən öz adımdan və sizin adınızdan təşəbbüskarlara bu işə qədəm qoyub, bu işə nədir belə irəli çıxıb, bu işi təşkil edən adamlar hamısı olsun. Davam. El də onların arxasındadır. Sarvan da onların Allah arxasındadır. Rəhmət eləsin. Allah ölənlərin hamısına rəhmət eləsin. Ay Məhəmmədçi, bunun adı da Məhəmməd deyirlər. Ay Məhəmmədçi, rahat yat. Biz sarvanlar sizi unutmayacaq. Yat rahat, qəbrin nurla dolsun, ruhun şad olsun. Bu qəbristanlıqda olan bütün bu yatanların hamısını Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Nə deyim, valla, böyük bir tarix biz böyük bir tarixin elə bir başlangıcını qoymuşuq. Tarixi yox, ənənənin. Bu ənənəni xahiş edirəm, cavanlar işləyirlər. Bu ənənəni qoymuyun dayanmağa. Qətiyyən, ha. Qəbirsanlıq bizim, babalarımızı yurtdardır. Biz heç kəsdən işimiz yoxdur. Öz qəbirsanlığını gəlir, ziyaret edirik, məsələn. Burada da bir şənlik keçiririk. Adını da qoymuşsun Sarvana, bunun gözəl sağ olsun. Dövlətimiz sağ olsun, Respublikamız sağ olsun, gözəl. Şərait yaradılar. Sarvanovod adımız, biz bu işi de burada təşkil edirlər. Bundan artıq ne olur, ne edirlər bizə? Hər şey qaydasındadır. Dostluqda yaşayırıq, yoldaşlığımız var, dostluğumuz var, mehribanlıq var. Haqlı arasında yaşayırıq, kardeş dost ki deyib, biz yaşayırıq. Təşkil edinlər sağ olsun, onlara da rəhbərlik edinlər. Az mənim bir kişi deyib, sən deyib. Valla, hörmətli profesorumuz, özü də Sarvana bağlı. Gözəl alimiz, ziyalımız hər şey dedi. Əslində elə hər il biz bunu gələndə biz sevdirik ki, bura gələnləri sayı artır.
gençler daha çok iştirak edirlər. Biz öz ənənələrimizi dirçəldirik, biz yurt yerimizi ziyaret edirik. Minillərcə bizim insanlarımız, əslimiz, nəslimiz, kökümüz necə yaşayırdı? Biz o yaşam tərzini gəlib burada yaşayırıq bir gün olsa. Eyni ilə. Və biz də həm də mədəniyyətimizin bir hissəsi olaraq, tərəkəməkçiliyin bir hissəsi olaraq, o yay yaylaqda, qışı qışlaqda həyat tərzimizi bəli, başa salır ki, köklərimiz bizim belə yaşayırdı, əcdadlarımız belə yaşayırdı və onların ruhu şad olması üçün və özümüzün ruhumuz təzələnməsi üçün dağın gözəl havasını, bu gözəl dağları, ətrafı, vaxt gələcək uşaqlara bayaqlar deyirəm ki, kişilərin dağılmaqda da olacaq. Belə təmiz kişilərin deyəcək. Gəlin buradan alın da kişilərin. Gəlin qusuzdur, Tanrının verdiyi bu gözəl təbiətin qoynunda həm insanlarımız burada salamlaşır, həm deməli qohum, əqrəba, dost, tanış, ildə bir dəfə çox olsa görüşürüz, əlafat qurur, həm də ki, insanlarımız, elimiz bir yerdə olur, böyük eyn şənliyinin bir hissəsi kimi artıq bu formada. Çox sağ ol, gözəl. Sağ olun, var olun. Bunu alqışlamaq lazımdır. Həmişə Əziz Şivkəli Hidayət müəllim və o bir ziyalarımız da sizə baxıb bir balaca bir gəlib hərdən. Hərəkətə gələrlər, zərər yoxdur. Nəfəsini gəlib alsalar, bir gün öz el oğullarıyla, öz həm yerləri ilə salamatlaşır, əlaqlarçılar bayraq edir ki, insanlarımız çox böyük bir dəyər olar. Yaxşı mənələrin davamı kimi olar. Siz sağ olun, var olun, hər gəldiyinizə görə siz çox insanlara örnəksiniz, Hidayət müəllim. Və 100% bilirdim, keçib gəlməsiniz burada olmalısınız. Mütləq, başqa cür, Rabbim, nə qədər sağam buradayım. İndi buradan gedirik, məclisimiz davam edir. Orada da uşaqlar, cavanlar oynayacaq, Allah şənlənəcəklər. At sürü, olacaq, hədiyələr olacaq, bir gözəl bir mücadı, gözəl bir bayram yaşayacaq, bir bayram günü. Allah bunu uzun illər həmişə bizi xalqa qismət edəsin. Amin, amin. Turistlər dərs qolda buradan gəlir. Gələcəyə turist axınlı bir səhəm gəlir. Ölkəmizə, insanlarımıza xeyir gəlir. Gözəl, ideya gözəl, əla. Gedək. Buradan keçir, vəssalam. Dönüb bura, bura, baş çəkərlər. Mən zəhməti yaslar numara var, ayaq da çəkərlər. Mən burada olmaq çox şad oluram. Bu yer çox gözəldir, insanlar çox gözəldirlər. Mənim üçün Dağova nə maraqlıdır, nə maraqlı bayramdır. Mən buraya gəldim. Mən daha ətraflı məlumat Dağova haqqında bilməyə istəyirəm. Bunlar gözəl insanlarla görüşməyə istəyirəm. Bəli, və çox sağ olun vaxtınız üçün. I want to clap, because it was so good. Dedi, öz aramızda da, heyində adamlar birbirinin oyununa getmir. Allah əvvəllə bir qonaq gedərdi, salam əleyküm. Görmürlər birbirini, bir olmaz. Bu bir tarix. Bir tarix, bunu hər deyilləsək biz, bu xalq gözəl bir hermanlıq daha da artacaq.